Məlum olduğu kimi Bakının müxtəlif rayonlarında müvəqqəti yaşayış üçün nəzərdə tutulan istismar müddətini başa vurmuş iri paneli yaşayış binalarında, o cümlədən yararsız olan fərdi yaşayış evlərində yaşayan sakinlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması və təhlükəsizliyin təmin edilməsi üçün həmin binaların sökülməsi prosesi gedir. Müxtəlif özəl tikinti şirkətləri pilot layihə çərçivəsində bu binaları sökərək yerində müasir tələblərə cavab verən çox mərtəbəli binalar tikir, həm köçürülən sakinləri mənzillə təmin edir, həm də qalan mənzillər satışa çıxarılır. Lakin bu işlərin aparılmasında vətəndaşlarla tikinti şirkəti arasında bəzən anlaşılmazlıq və müəyyən çətinliklər yaranır. Tərəflər arasında yaranan problemlər tikinti işlərinin ləngiməsinə və binanın gec təhvil verilməsinə də səbəb olur. Bu problemlərdən biri də Möhsün Səlani və Mirəli Qaşqay küçəsinin kəsişməsində inşa ediləcək çox mərtəbəli binanın tikintisində yaranıb. Məlumat üçün bildirək ki, burada məskunlaşan 54 ailə Spark İnşaat tərəfindən kirayə mənzillərə köçürülüb. Lakin bir ailə şirkətin onlara təklif etdiyi kompensasiya ilə razılaşmadığından işlərin ləngiməsi ilə nəticələnib. Binanın isə 2019-cu ilin ilk yarısında təhvil verilməsi nəzərdə tutulub. Ötən gün şirkətin təklifi ilə razılaşan sakinlərin bir qismi tikinti aparılan ərazidə toplaşaraq Spark İnşaatın nümayəndələri ilə danışıq aparıblar. Onların əsas məqsədi binanın tezliklə inşa edilib yeni mənzillər təmin olunmalarıdır. Ancaq qonşuları Asif Həsənovun şirkətlə heç cürə razılaşmaması onların işlərini də axsadıb. Həmin sakinin evi şirkətin inşa aparacağı ərazisinə plana düşdüyü üçün iş aparmaq mümkün deyil. Burada bir tək ailə qalıb. O bir tək ailədə çıxmır. İşimizdə problem yaradır. Ona görə də mənzillərimiz gecikir. Ərazidə olduğumuz zaman sakinlər qonşuları Asif Həsənovdan girilləndilər. Bildirdilər ki, Asif Həsənov 100 kvadrat metrlik evi üçün 300 min manat tələb edir. Şirkət verə bilmir. Şirkət sağa ev tikir verir. Bir otaq bizdən artıq. İndi heç yerdə 300 min verən yoxdur. Sən başına dolanır. Siz nə qədər alırsınız? Biz verib, iki otaqlı bir verib bizə. Üç otaqlı da bir verib. Çünki mən bu uşağın üstü olduğuma görə bir otağı mağa görə verib. Amma verəndə hərəsinə iki otaq verir. Çünki incitməyib, incitməmişik yox. Nə qədər istəyir həmin evə? Həmin evə o deyir, mənim evimə 300 min. Bir dənə qonşu var, daha nəyə razılaşır? Ona görə hamı qalıb? Hə, ona görə ha, bir nəfərin oduna 100 nəfər yanır. Eşitdiyimə görə ki, sadəcə bizi narahat eləyən binanın niyə tikilib başa çatmamağı səbəbində göstərirsiniz. Səbəb də ki, çıxsın ortaya, qardaş. Desin ki, yox, belədir, belədir. %100 heç nə alınan şey deyil. Bu realdır. Öncə bunu eləsəz, mən razılaşsam, bu razılaşmayacaq, o razılaşmayacaq. Onun dediyinlə. Burada tək bir adamla söhbət getmir ki. 50 adamdan, 30 nəfərdən, 40 nəfərdən ailədən söhbət gedir. Yəni bu 50 adam eyni kompensasiya ilə, bir kompensasiya ilə razılaşıb. Razılaşıblar da, hər bir şəkildə razılaşıb çıxıb gedibdir. Hər bir şəkildə razılaşıb gedibdir. Kimində 5% aşağı, kimində 5% yuxarı. Amma kimdə 100% ilə 100% yuxarı söhbəti yoxdur. Məsələn, mənə 100-də, ona 200-də ilə söhbət olmayıb. Sakinlər bildirdilər ki, Asif Həsənova həmin məbləğ veriləcəyi halda onlara da eyni kompensasiya verilməsini tələb edəcəklər. Mən də Azərbaycan vətəndaşıyam. Mən də haqqımı tələb edib istəyəcəm. Əgər ona verirsəm, ona da verirsəm. Mən 2 ildən artıqdır kirələrdə. Yəni, qonşu çox alarsa, siz tələb edəcəksiniz. Mən də istəyəcəm. Onda deyəcəm, mənim evimi böyük verir. Əgər ev verirsə, burdan mən incitməmişik, nədən incitməmişik. Evimi verirsə, versin. Sizcə necə olmalıdır? Hadi və evini alsın, nə qədər istəyir, eyni bərabər alsın, hamımız bir nəfər kimi çıxmışıq, o da bizi kimi bərabərlikdə çıxsın, evini nə qədər istəyirsə evini alsın, çıxsın. Biz də evimizə yerləşmək istəyirik, evimizi yığmaq istəyirik, biz də kirədir, baxma, 5 gün, bir gün gəlir deyə çıx, üçüncü evi dəyişirəm, biri satdı, biri dedi çıx. Sakinlərin narazılığı və tələbi ilə Asif Həsənov və həyat yoldaşı Almaz Həsənova əraziyə gəldi. Şirkət nümayəndələri və narazı sakinlərlə uzun sürən mübahisədən sonra Asif Həsənov şirkətlə heç vaxt razılaşmayacağını bildirdi. Siz iki ev istəyirsiniz, belə başa düşdüm, elə mi? İki mənzil istəyirsiniz. Yəni bu 100 kvadrat metr üçün. İstəyirdim. İstəyirdim, indi satmıram, ey qardaş. İndi satmıram. Rəsi bunlar belədirsə, vaxşı mənim gəlsin hasarımı, qardaş mənim hasarımı çəksin. Mənim yaşayışım çox gözəldir. Mən öyrəşmişəm bu vaxt burada. Mənim villamdır bu. Mənim
mənim üçün villadır bura. Mənim 1 milyon qiyməti var bu evin. Çünki mən evlatlarımı oradan dolandırıram. Siz də bu zamanı nəzərə alın. Hər ikisi razılaşın. O dediyiniz vaxtda var. Yox. Yaxşı idi ver indi də vaxtında. Mən indi çıxmıram. Mən indi çıxmıram. Mən indi çıxmam sizə. İndi çıxırız. Dövlət gəlir ölkədə 20 faiz artırır. Dövlət nə qanun verir? Dövlət nə qanun verir? Dövlət qanunu biz çox gözəl bilirik. Buların heç birindən siz artıq dövlətin qanunu çox gözəl bilirik. Əlimdə mənim. Tikinti şirkətinin rəsmisi Rizvan Abdullayev Musavatkoma bildirdi ki, Asif Həsənovun şikayət etdiyi bütün məhkəmələr şirkətin xeyrinə qərar verib. Mən belə hesab edirəm ki, sizə müraciət ediblər ki, yəni şikayət ediblər ki, bəs mənzillərin tikintisi biraz gecikir və s. Amma bir daha özünüz şahid oldunuz ki, orada həmin ərazidə bir nəfər sakin, bir nəfər sakin demək çıxmaq istəmir ki, bu adicim də Həsənov Asim İbrahim oğludur. Həsənov Asim İbrahim oğlu bizdə olan məlumata görə şəhərin iki yerində 120 kvadrat sahəsi olan iki dənə mənzil istəyir. Təbiidir ki, bu da heç bir şirkət sahibinin, heç bir iş adamının imkanları daxilində deyil. Digər tərəfdən, siz özünüz orada da bəzi sakinləri də dindirdiniz ki, bu sakinlərin əksəriyyəti bu Asifdən narazılıq eləyirlər ki, onun çıxmaması ucbatından həmin tikintinin gecikməsi səbəbləri baş verir və biz binanı təhvil verməyə, plan üzrə o binanın təhvil verilməsi gecikir. Bunu xüsusilə vurğulamaq istəyirəm, siz özünüz orada qonşuların da dilindən eşitdisi, qonşular özləri də dedilər ki, Asim müəllim bizim bildiyimizə görə 300-350 min pul istəyir. Bu da heç bir şirkət sahibi, heç bir demək iş adamının belə deyək də maddi imkanları daxilində deyil ki, ona 56 kvadrata, 57 kvadrata 300 min, 350 min pul versin. Əlimdə mənim 3 məhkəmə qərarı var. Birinci məhkəmə qərarı demək Nərmanov rayon məhkəməsinin qərarıdır. Nərmanov rayon məhkəməsinin qərarına əsasən bu da verilib demək 10 mart 2017-ci ildə. Qərar hissəsində göstərilir ki, bu demək Mövsüm Sənayi küçəsindəki 63, 65 və 66 A saylı mənzillərin sökülməsi Eurostroy SS MMC-yə həvalə edilsin. Bu bir qərar. Sonra bu qərardan apellyasiya məhkəməsinə göndərilib. Burada da yenə həmin qaydada birinci instansiyanın qərarı toxunulmaz saxlanıb və bu da şirkətin xeyrinədir.